Salam dostlar. Bilirsiniz ki, mən ingilis dilini öyrənməsinə daha çox self-study-ni tövsiyə elirəm. <laughs> yəni həqiqətən də mümkündür ki, hər bir insan ə, özü rahat şəkildə ingilis dili öyrətsin. Lakin mən həmçinin bunu da demişəm ki, ingilis dilinin özü digər dillərdəki kimi ki, sərbərləşir. Yəni hər bir dilin akademik və qeyri-akademik tərəfləri var. Bu günlər nədən danışmasam, çox saylı insanlar mənə birbaşa mesaj yazır, "Xəlıq müəllim, bəs e, sizdə kurslar necədir? Sizlə hazırlaşmaq necədir? Buradan bəyan eləmək istəyirəm ki, məndəki bütün kurslar self-study, yəni mən ənənəvi formada dərslər keçmirəm. Bunun səbəblərini izah eləmişəm dəfələrlə, amma eyni zamanda onu da başa düşürəm ki, bir insan ki, əgər qarşısında sadəcə olaraq 10 ay, 1 il arası vaxt var, Belə qısa müddətdə deyək ki, akademik ingilisçəni aldıb beynəlxalq imtahanlar olan IELTS-i vəl almalıdır, çünki xaricdə oxuyacaq. Bu insanlar üçün bəli, kurs lazımdır. Əslində kurs məcbur deyil, lakin başa düşməli ki, bunu qısa müddətdə etmək üçün yaxşı bir müəllimə ehtiyacınız var, dostlar. İndi biz bəziləri buna müəllim, bəziləri mentor deyir. Amma yaxşı müəllim nədir? Mən istəyirəm bu gün bunu sizə üçün açıqlamasını verim. E Çox hallarda yəni ki mənə soruşurlar, yaxşı oxuramam, siz dərs keçmişsinizsə bəs hansı kursa gedək? Kurs adı çəkin. Əslində mənim üçün kurs adının heç bir ələmi yoxdur. Mənim üçün əhəmiyyətli olan o kursda istifadə olunan metodologiyadır. Yəni dəfələrlə dediyim kimi bilirsiniz ki, ingilis dili öyrərməsi sırf lüğə məzərlənmə üzərindən başlamalıdır. Dinləmə üzərindən qurban dəstərlərin effekti də yüksək olacaq. Dinləmə üzərindən qurban dəstərləri Alhamdulillah mənim səhmdanışınız inkişaf edəcək və bu da sizə rahatlıqla imkan verəcək ki, digər sectionlara, yəni ki, writing və reading bölmələdə də keçid edə biləsiniz. Lakin ənənəvi üsullardan keçəndə, yəni qrammatika üzərində başlamaq, boşu-boşuna şans əsəri sözləri əzbərləmək, onu da kontekst daxilində eləməmək nə verəcək sizə? Yalnızca yaxşı qrammatist olacaqsınız, daha doğrusu qrammatika haqqında biləcəksiniz və plus da bunun yanında bəlkə də bir 3000, 5000, 10000-ə yaxın sözə ehtiyatınız olacaq. Amma bu gün sirr deyil ki, baxaq məktəblərə, oradan sonra kurslara, hətta universitetlərin çoxunda nədənsə, yəni tələbələr 3, 4, 5, bəlkə 10 il ingilis dilə məşğul olsalar da ingilisdə danışa bilmirlər. Cavabı da məlumdur ki, çünki üslub olaraq yanlış metodu seçirlər. Yəni sən yanlış metod seçdiyin halda nə qədər çalışırsan çalış, istədiyin nəticəni əldə edə bilməyəcəksən. Ona görə də dostlar gedəcəyiniz kursda ilk öncə fikirləşin ki, hətta akademik olsa belə dinləmə üzrənlə qurulmalı dərs olsun. Çünki dinləmənin hamısı qeyri-akademik deyil ki, bu günləri siz o mağazalarda gördüyünüz kitablar ki var, Headway olsun, Speak out olsun, məşqolların adını sayıram, Total olsun və yaxdakı digərləri olsun. Bular hamısı akademik üslubda qurulmuş kitablardır və onların içərisində də faydalı listeninglər var. Ən azından o listeninglər ki, sizə gələcəkdə IELTS kimi beynəlxalq imtahandan çox yüksək bal almağa kömək eləyəcək. Nəzərə alın ki, bu tipli e, kitablarda düzdür, listeningləri əzbərləmək, bir listeningə dəfələrlə qulaq asmaq ehtiyacı olmayacaq, çünki bu tipli kitablarda olan listeninglər sizi skill testləri, bacarıq testinə gələcəyə hazırlayır. Məsələn, bir tekst, bir cümlə verilir, ordakı söz buraxılır, sən dinləyib yerinə qoymalısan və ya hətta ki e, Testli suallar ola bilər ıı, və ya da ki bir dialoq ola bilər ki, orada kimsə doctor receptiona zəng edir, orada bilirsiniz IELTS-də məşhurdur bu, hərfləri testsiz yazmalısan, rəqəmləri sərməsən və s. Amma bu dərsləri doğru şəkildə quracaq müəllim olmalıdır. Bax, mən ad adını çəkdim dərsliklər, o anlama gəlmir ki, müəllim açdı elə birinci səhifədən, müəllim orada sən orada elə səhifə-səhifə getdirs, xeyr. O kitabların hamısı nüfuzlu universitetlərdə dərjedidir. Yəni baş tədricəsi Cambridge British məsələn ən məşhur kitablardan bu gün Cutting Edge Cambridge Universitetinin məhsuludur. Lakin həmin o kitabların yanında onun teacher book olmalıdır, yəni müəllim kitabı olmalıdır. Yəni ki, o kitablar necə keçilməlidir? Tutaq ki, deyirəm, orada baxırsınız siz reading text-ləri var, oxuma və ya hər tərəfi listening dərsləri var. Reading text-ləri açdım, oxudum, tərcümə etdim, keşdim anlamına gəlmir. İstər reading olsun, istə listening olsun, istə grammatika olsun. Bunları keçəndə hər müəllim lesson planı olmalıdır, dərs planı olmalıdır. Lesson planın içərisində ən azından 5-6 stage mərhələ olmalıdır. Müəllim bilməlidir ki, daş introduction part nədir, müəllim bilməlidir prediction part nədir, müəllim bilməlidir ki, gist part nədir, reading for ə, specific details nədir, reading for academic detailed information nədir, düzdür? Mən bu terminləri deyirəm, bunu hər halda müəllimlər, professional müəllimlər biləcək nədir. Bunu bilmədən, çünki bunların hər biri qeyd etdiyim mərhələlər sizin oxumada bir bacarınızın kifayət edəcək. Eləcə də dinləmədə. Yoxsa açdım, qulaq asdım, keçdim. Bunu prinsipial siz özünüz evdə də edə bilərsiniz. Bunun üçün müəllim lazım deyil, bunun üçün ki məsəl ödəniş şey etmək lazım deyil. Aydındırmı? Ona görə də seçərkən bax bu kimi məsələlər, 2 ki məsələ xüsusilə 1 kursun ıı, üslubu, yəni metodologiyası doğru olmalıdır. 2 müəllim təcrübəli olmalıdır. Təcrübə deyərkən bax bu sözü aldatmasın sizi. Yaxınlarda bir kitab oxuyub mymentor səhifəmdə sizinlə paylaşdım. Grit kitabında Angela Duckworthun yazdığı təcrübə Ə, çox maraqlı bir şeydir dedi. Bəzi insanlar düşünür ki, ə, yəni 1 il bəzi bacarıqlar qəbulu əldə edirlər belə deyək və 19 il onu təkrarlayırlar və deyirlər ki, mənim 20 illik təcrübəm var, mən 20 illik müəlliməm. Xeyr, baxsanız maksimum bir inglish faylı götürüb onu əzbərləyib 19 il də eyni sistemlə də keçirir. Bu təcrübə deyil. Təcrübə odur ki, hər il sən metodologiyalar üzərində işləyirsən, çünki elmə baxmaq lazımdır, nüfuzlu universitetlərdə araşdırma aparılır. Hər il fikirlərini dəyişdirirsən alimlər. Yəni Yəni inkişaf budur əslində. Siz də bax bu tipli müəllimə müraciət və siz əmin olmalısınız ki, seçdiyiniz müəllim ya beynəlxalq sertifikatı var, olmasa belə özü hər hansısa bir beynəlxalq sertifikat almış müəllimlərdən dəstək edib, treyninglər götürüb. O zaman o yerə rahatlıqla gələcəksiniz və görəcəksiniz ki, ənənəvi studiyalardan fərqli olaraq dərsiniz də sizin çox maraqlı keçəcək. O yerə dostlar birinci metod doğru olmalıdır, ikincisi isə müəllimin peşəkarlıq səviyyəsi. Hər birinizə yol hazırlayıram.